Xəbər verdiyimiz kimi, xalq artisti Səfura İbrahimova dünyasını dəyişib. Biqaz xəbər verir ki, aparıcı Elgiz Əkbər sosial media hesabında mədəniyyətimiz üçün ağır itkidən yazıb. O, xalq artisti ilə fotosunu paylaşaraq, çox acı xəbər, Allahım, itirə-itirə hara qədər, yerin cənnət olsun, böyük sənətkar sözlərini yazıb. Qeyd edək ki, Elgiz koronavirusa yoluxub, hazırda xəstəxanada müalicə olunur. Allah şəfa versin.